Sankt-Peterburg şəhərində 49 Afrika ölkəsindən 17 dövlət başçısı və nümayəndə heyətinin iştirak etdiyi Rusiya-Afrika samiti keçirilir. Rusiya Prezidenti Vladimir Putin zirvə toplantısında iştirak edən ölkələrin nümayəndələrinə Moskvanın yaxın 3-4 ay ərzində 6 Afrika ölkəsinə pulsuz taxılla təmin edəcəyinə dair söz verib. Rusiya Federasiyasının Qaradəniz təşəbbüsünə çıxması ilə bağlı məsələlər həm Sankt-Peterburg samitində, həm də BMT Təhlükəsizlik Şurasında müzakirə olunub. Rusiya Prezidenti Vladimir Putin Sankt-Peterburgda keçirilən Rusiya-Afrika samitində Moskvanın taxıl sazişindən çıxmasından sonra təhlükə altında olan taxıl tədarükü ilə bağlı problemlərinin olmayacağına dair tərəfdaşlarına söz verib. Rusiya Prezidenti Vladimir Putin zirvə toplantısında Moskvanın yaxın 3-4 ay ərzində Afrikadakı ehtiyacı olan ölkələrə pulsuz olaraq 25-50 1000 ton taxıl göndərməyə hazır olduğunu bəyan edib. BMT Təhlükəsizlik Şurasının da Ukraynadakı vəziyyət və taxıl sazişi ilə bağlı iclası keçirilib. BMT baş katibinin Yaxın Şərq, Asiya və Sakit Okean üzrə köməkçisi Xalid Xiyari bildirib ki, Rusiyanın Qara Dəniz təşəbbüsündən çıxması və limanları atəşə tutması həm Ukraynalılar, həm də bütün dünya üçün hadisələrin fəlakətli dönüşündən xəbər verir.